Amma nə etmək olar, istirahətinizi elə evdə də yataraq, filmlər izləyərək daha da səmərəli şəkildə keçirə bilərsiniz. Bəlkə biz təkrar bir təklif edək tamaşaçılara. Məsələn, yeni filmlərdən biri var. Elə bir çox film şəbəkələrində, kinoteatrlarda göstərilir. Söhbət 3000 illik arzu adlanan filmdən gedir. Çox gözəl, bəli, maraqlı filmdir. George fantastik, Miller'ın rejissorluğu ilə, onu da qeyd edək ki, 2020-ci ilin may ayında elə Cannes Film Festivalında ilk dəfə nümayiş oldu. 2020-ci ilin mayında. Bəli. 2022-ci ilin mayın 20-sində, bəli. Evet, çox uzağa getməyək. 2022-ci ilin yeni filmlərdən biridir. Fantastik janrda olmasına baxmayaraq, müəyyən real həqiqətlər, tarixi faktlara əsaslanır, Osmanlı dövrü ilə bağlı olan məqamlar var. Bunlar razılaşan, razılaşmayanlar da var. Amma film maraqlı olduğu qədər də gəlir gətirmir. Niyə? Kino ekspert Turan Babayev araşdırıb. Bir kino filmin tam mənada uğurlu olması üçün təkcə qeyri-adi yanaşma, vizual effektlər, populyar aktyorların cəlb edilməsi yetərli deyil. Kassa gəlirlərində fiyaskaya uğramış onlarla ekran işini buna nümunə göstərə bilərik. Bəli, olanda olur. Elə bugün danışacağımız filmdə böyük ümidləri puça çevirənlərdən oldu. Sabahınız xeyr, Kino Afişa efirdədir. Birinci ondan başlayaq ki, fantastik macera janrında çəkilən filmin adı uzun olsa da diqqət çəkəndir. 3000 Years of Longing, yəni 3000 illik arzu. Amma görünür sehirli lampadan çıxan cinin başına gələnlər Amerikalı tamaşaçılar üçün o qədər də maraqlı olmadı. Britaniyalı professor olan baş qəhrəmanımız İstanbulda tarixi Pera Palas otelində qalır. Qapalı çarşıda antik əşyaların satıldığı mağazadan özünü aldığı lampadan çıxan cin onun həyatını dəyişir. 3000 ildir bu lampada yaşayan cinin başına gələn əsas hadisələr isə Osmanlı sarayı ilə bağlıdır. Qanuni Sultan Süleyman, Şəhzadə Mustafa, Hürrəm Xatun, daha sonra 4-cü Murad, Kösəm Sultan, 1-ci İbrahim Səltənətinin maraqlı məqamları filmdə öz əksini tapıb. Buna baxmayaraq ekran işinə Türkiyə kinoteatrlarında 4 həftə ərzində cəmi 38 min tamaşaçı baxdı. Bu da təxminən 97 min dollar kassa gəlir deməkdir. Lakin məhdudiyyətlərə baxmayaraq, Rusiya kino bazarında filmin kassası gözlənilənlərdən yuxarı oldu. 3,7 milyon dollar. Türkiyədə filmin sevilməməsinin başlıca səbəblərindən biri kimi tarixi şəxsiyyətlərin olduğu kimi göstərilməməsi və bəzi obrazların absurd təqdimatıdır. Lakin müəllif və quruluşçu rejissor George Miller kinonun təxəyyül məhsulu olduğunu və əsl məhəbbətə baxışı təcəssüm etdirdiyini deyib. Bəli, söhbət bu George Miller'dən gedir. Son olaraq Çılğın Max Əzablı Yollar filmi ilə bütün kino kritiklərin, o cümlədən Amerika Kino Akademiyasının müsbət qiymətini alan Miller təəssüf ki, növbəti işində eyni uğuru qazana bilmədi. 60 milyon dollarlıq ekran işinin kassa gəlirləri 18 milyon dolları ötə bilmədi. Filmin kassada fiyaskoya uğramasını bəzi kinokritiklər mövzu ilə əlaqələndirirlər. Çünki lampadan çıxan cinin hekayəsi dəfələrlə Hollywood sənayesində çəkilib, izlənilib. Hətta son olaraq 2019-cu ildə Guy Ritchie-nin quruluş verdiyi Ələddin musicalı da kassa gəlirlərində 1 milyard dolları ötmüşdü. Görünür, bənzər mövzu artıq kinosevərlərin marağında deyil. Amma istənilən halda kinoteatra gedib filmə nümayiş edənlər üçün məncə 2 saat darıxdırıcı olmadı. Utopik fantastikaya söykənən əcaib qəraib yeni nəsil kinolardansa, nağıl kimi tarixə səyahət etmək tamaşaçılarda daha xoş ovqat yaradır. Çalışın kinosuz qalmayın, görüşərik.